Salam, mən siz abituriyentlərdən müəllimlərin şəkilatlı imtahanına hazırlaşan müdavimlər. Bugünkü video dərsinin mövzusu Fransadır. Fransanın 1944-cü ildən sonraki tarixini öyrənəcəyik. Keçid alaq mövzumuza. İlk öncə sizə göstərmək istədiyim xəritədir. Fransanın bir şəkildə xəritədə yerini biz bilməliyik. Ümumilikdə isə müəllimlərin şəkilatlı imtahanında və abituriyent imtahanında xəritə sualları mütləq şəkildə düşür. Müasir dövlətlərin xəritədə yerini bilmək bizlər üçün olduqca vacibdir. Burada dünya xəritəsini görürsünüz. Fransanın bayrağı qeyd olunub. Qonşuluğunda İspaniya, Almanya, İtaliya dövlətləri yerləşir. Və mütləq şəkildə hər zaman, hər bir dövlət öyrənən zaman onun xəritədə yerini bilməlisiniz. Əziz müdavimlər, Fransanın müharibədən sonraki tarixi 3 dövrə bölünür. Bunlardan birincisi müvəqqəti rejimdir ki, 44-1946-cı illəri əhatə edir. 4-cü Respublika 1946-1958-ci illəri əhatə edir. Hal-hazırda Fransa 5-ci Respublika tarixindədir. 1958-ci ildən başlayaraq indiyə qədər. Fransada müvəqqəti rejim dövrü 1944-46-cı illəri dedik ki, əhatə edir. Fransanın faşist işğalından azad edilməsində Fransızların xilaskar adlandırdıqları şəkildə gördüyünüz şəxs General Charles de Gaulle'un başçılığı ilə 1944-cü ildə müvəqqəti rejim, müvəqqəti hökumət təşkil olundu. Yaxşı, Charles de Gaulle müvəqqəti hökumət qurdu və bundan sonra başladı islahatlar həyata keçirməyə. Bu islahatlar necə xarakter daşıyır? Bax, islahatların mahiyyətinə deyirik ki, Charles de Gaulle milləşdirmə siyasəti aparmışdır. Nə deməkdir milləşdirmə siyasəti? Sahibkardan elektrik stansiyası olsun, kömür şaxtaları olsun, aviasiya olsun, sığorta şirkətləri olsun, hər hansı bir sahə olsun, həmin o sahədən dəyəri ödənilməklə satın alıb özünə milliləşdirir. Hər hansı bir obyekti, şirkəti pulunu ödəməklə satın alaraq milliləşdirmə siyasətini həyata keçirmişdir. Dövlət aparatında çalışan satqın məmurlara qarşı təmizləmə işləri aparmışdır. İrimgahsı təmizləmək, Hidr Əliyevlə oxşar cəhət kimi biz bunu götürə bilərik. Rüşvət xoruğa, korrupsiyaya qarşı məmurların özbaşınalığına qarşı siyasət aparmasını. Fransada dünyada ən mükəmməl sosial sığorta sistemini yaratmışdır Charles de Gaulle. 1944-46-cı illərdə işğalçılarla əməkdaşlıq edən sahibkarların mülkiyyətlərini də müsadirə eləmişdir. Ümumiyyətlə 1946-cı ilin yanvar ayında Charles de Gaulle'un ABŞ-da olduğu kimi prezident respublikası yaratmaq təklifi həyata keçmədiyi üçün birinci dəfə istifaya getdi və qanunverici orqanın hükümetin gündəlik fəaliyyətinə müdaxiləsinə qarşı da etiraz etmiş oldu və istifaya getdi. Bundan sonra isə 1946-cı ilin oktyabr ayında referendum keçiriləcəkdir. Referendum zamanı yeni bir konstitusiya təsdiq olunur və konstitusiyaya əsasən isə parlamentin icra hakimiyyəti üzərində nəzarəti, güclü nəzarəti təsbit edilir. Deməli, 1946-da referendum keçirildi. Burada yeni konstitusiya təsdiq edildi və konstitusiyaya əsasən parlamentin icra üzərində güclü nəzarəti də təsbit edildi. 1946-cı ilin dekabr ayında yeni konstitusiyanın qüvvəyə minməsi ilə Fransada 4-cü Respublika dövrü başlamış olur. Əziz abituriyentlər və müdavimlər, 4-cü Respublika dövrü 1946-cı ilin oktyabr ayından başlamış olur. 4-cü Respublika dövrünə baxaq. ABŞ-la yaxınlaşma nəzərdə tutan Atlantizm siyasəti həyata keçirildi. 1958-ci il müstəmləkəçilik əleyhinə Əlcəzairdə müharibə başladı. Aha, keçid alan bu müharibəyə, birazdan keçid alacaq daha doğrusu, Əlcəzair müharibəsinə. Əlcəzair müharibəsi 12 il fəaliyyət göstərən 4-cü Respublikanın süqutuna səbəb olan hadisədir, əziz abituriyentlər və müdavimlər. Ümumiyyətlə, 4-cü Respublikanın hakimiyyətdə olduğu dövrdə Fransanın inkişafı sürətlə artmışdı. Elmi texniki tərəqqi olsun, müharibənin nəticələrinin aradan qaldırılmasına yönəlmiş tədbirlər olsun və sürətlə inkişaf eləməkdə idi Fransa. İndi baxaq Əlcəzair müharibəsinə. Baxırıq. Əlcəzair müharibəsi gördüyünüz kimi 1958-1962-ci illəri əhatə edir.
20. əsrin 50-ci illərinin ikinci yarısında Fransada hökumətlərin tez-tez dəyişməsi parlament sisteminin də nüfuzunu sarsıdırdı. 1958-ci ildə Fransa ordusunun Əlcəzairdəki komandanlığı qəm qaldırırlar. Parlamentdən hakimiyyətin Şarl de Gaulle'a verilməsini tələb edirlər. Hərbi çevriliş və vətəndaş müharibəsi təhlükəsi yarandığı üçün Şarl de Gaulle'un yaratdığı hökumətə etimad göstərməyə məcbur olurlar və belirlər 4. Respublika tətilə çıxıb və belirlər süqut eləmiş olur. Diqqətlə baxaq, deməli, komandanlığın qəm qaldırmasına səbəb Şarl de Gaulle'un hakimiyyətə gətirilməsi idi və hərbi çevriliş və vətəndaş müharibəsi təhlükəsindən qorxduğu üçün 4. Respublika süqut etdi və beləliklə hakimiyyət Şarl de Gaulle'a veriləcəkdir bundan sonra. 1958-ci ildə Əlcəzairdə müstəmləkəçilərə qarşı başlayan azadlıq mübarizəsini boğmaq üçün Fransa ordusu mülki əhaliyə qarşı qətliam törədir. 1,5 milyona yaxın insanı qətlə yetirirlər. Nəhayət 1962-ci ilin mart ayında Evian sazişini imzalayır tərəflər və Fransada atəşkəs dayandırılır və Əlcəzairin müstəqilliyini də tanımalı olurlar. 1962-ci ilin sentyabr Əlcəzair Xalq Demokratik Respublikası elan olunmuş olur. Deməli 1958-1962 Əlcəzair müharibəsi harada baş vermişdir? Əlcəzairdə baş vermişdir. Kimlər həyata keçirdilər? Fransa ordusunun Əlcəzairdəki komandanlığı həyata keçirdi. Nə üçün bu qiyamı qaldırdılar? Ona görə ki, onlar hakimiyyətin Şarl de Gaulle-a verilməsini tələb edirdilər. Bəs 4. Respublika nə üçün fəaliyyətini dayandırdı, güzəştə getdi? Çünki ölkədə hərbi çevrilişin və vətəndaş müharibəsi təhlükəsinin yarandığını gördükləri üçün hakimiyyətdən əl çəkməli oldular. Və beləliklə 1962-ci ildə tərəflər arasında Evian sazişi imzalandı və atəşkəs dayandırıldı. Əlcəzairdə Xalq Demokratik Respublikası elan olundu. Belə. Aha. 1958-ci ildən etibarən payız ayında referandum keçirilir və Şarl de Gaulle'un tərtib etdiyi və güclü prezident hakimiyyətinin yaradılması nəzərdə tutan bir konstitusiya bəyənirlər və bu konstitusiya ilə Fransa 5-ci Respublika yaradılır. 5-ci Respublika 1958-ci ildən yaradılmışdır və yeni konstitusiya əsasən Fransa prezident respublikası elan olunur və elə ilk prezident də Şarl de Gaulle elan olunur. 1958 yeni konstitusiyanın təsdiq olunması, 5-ci Respublikanın yaradılması, prezidentli respublikanın yaradılması və Şarl de Gaulle'un da ilk prezident rolunu gəlməsi. Charles de Gaulle 1958'den 1969'a qədər hakimiyyətdə olmuşdu. Fransanın iqtisadi və sosial inkişafı ilə bağlı planlar qəbul eləmişdi. Elmi texniki tərəqqinin nailiyyətləri əsasında sənayenin bir sıra sahələri yenidən qurulmuşdu. Sənaye istehsalının həcmi də artmışdı təbii ki, nəticədə hökumət iri maliyyə sənaye hesablarına böyük həcmdə maliyyə yardımları göstərirdi. Lakin Fransa sənayesinin təmərküzləşməsi səviyyəsinə görə inkişaf etmiş ölkələrdən geridə qalırdı. Ərzaq ixracına görə Fransa dünyada Amerikadan sonra ikinci yerdə idi. Fransa bunu mütləq yadınızda saxlayın. NATO-da üzvlüyünü saxlamaqla onun hərbi təşkilatından çıxır. Bu da onun Şarl de Gaulle'un Golizm siyasəti adlandırılırdı. Şarl de Gaulle müstəmləkə problemini də həll edir. Ne edir? Ekvador və Qərbi Afrika müstəmləkələrinə də müstəqilliyi verir. Fransa'da Evian sazişi ilə də bayaq dediyimiz kimi Əlcəzairin müstəqilliyini tanımalı olur. Bu, Şarl de Gaulle'un daxili siyasətidir. Tabii ki, xarici siyasətdə də istəyir ki, Fransanın müstəqilliyini möhkəmləndirir. ABŞ-ın Avropadakı təsirini deməli azaltsın. Nəticədir belə. Demək olduğum bir şey qaldı. Demək istedim. Deməli, Şarl de Gaulle'un prezidentliği dövründə Fransa iqtisadiyyatı möhkəmləndi. Bax, beynəlxalq nüfuzu bərpa olundu. Yəni, bunları yadda saxlamaq lazımdır. Lakin 60-cı illərin ortalarından etibarən avtoritar meyillilik, hökumətin mühafizəkarlığı, həyat şəraitinin qənaətbəxş olmamasına qarşı narazılıqlar artır. Xüsusilə tələbələrin, fəhlələrin, qulluqçuların çıxışları olur. Tələbələr 1968-də fəhlələrin və qulluqçuların çıxışlarına qoşulurlar. Nəticədə Şarl de Gaulle 1969-cu ildə istifaya gedir. Bu Şarl de Gaulle, deməli biz öyrəndik. İlk öncə deməli Şarl de Gaulle biz bildik ki, müvəqqəti hökumət yaratmışdı. 1944-46-cı illər əhatə edən müvəqqəti rejim dövrü idi. Milləşdirmə siyasəti aparmışdı. Məmurlara qarşı miqyasda təmizləmə işləri aparmışdı və s. və s. Bu müvəqqəti rejim dövründə idi. Sonra biz bildik ki, Şarl de Gaulle-suz
4. Respublika. Çünkü Charles de Gaulle'un teklifi kabul edilmemişti. 4. Respublika'da 1946'ın oktyabr ayında. Referandum kabul geçirildi. Yeni konstitusiya kabul olundu. Ve parlament icra hakimiyeti üzerinde gücü nezareti təsdiq edildi. 4. Respublika'da öğrendi. Əlcəzair müharibəsini bir daha hatırlayalım. 1958-62-ci illəri əhatə elədi. Charles de Gaulle'un hakimiyyətə gətirilməsini tələb elədikləri üçün bu müharibə baş vermişdi. Və 1958-ci ildə Charles de Gaulle'un rəhbərliyi prezident Respublika yaradıldı. İki prezident Charles de Gaulle oldu və 1958-ci ildən bugünə qədər də Fransa prezident Respublika kimi idarə olunur. Növbəti iki dənə bilmək olduğumuz şəxslərin hakimiyyət dövrlərinə baxın. Ralph Pompidou 1969 Charles de Gaulle'dan sonra gəlir, 1974-cü illər əhatə edir. Charles de Gaulle'un vəzifədən getdikdən sonra onun yerinə gəlib siyasi varisi de Gaulle'cu George Pompidou deyirlər ona. O prezident seçilir. Yeni Cəmiyyət adlı islahat həyata keçirir. Platforması budur. Dövlətin iqtisadiyyata müdaxiləsini azaldır. Avropa münasibətləri yaxşılaşdırır. Bunu bilməyimiz kifayət edir. Başqa heç bir şey. Mitterrand var. Bir de Mitterrand 1981-1995-ci illərdə hakimiyyətdə olub. İqtisadiyyatda dövlət müdaxiləsini genişləndirmişdi. Əmək haqqı, pensiya, təqaüdlər, işsizliyə, çoxuşaqlığa görə yardımlar artırmışdı və s. Mitterrand haqqında yadımıza saxlamalı olacağımız məsələlərdən biri də ölüm cəzasının ləğv edilməsidir. Fransada ölüm cəzasının ləğv edilməsi Mitterrand adı ilə bağlıdırsa, Azərbaycanda ölüm cəzasının 1938-ci ildə ləğv edilməsi də elə Heydər Əliyevin adı ilə bağlıdır. Bu oxşar cəhətini bunu yadımızda saxlaya Fransanın hal-hazırdakı müasir dövrünə baxsaqsa, 90-cı illərdə elmi-texniki inqilabın coşqun inkişafı, Fransanın həm də sosial-iqtisadi inkişafına təkan verəcəkdi, elektronika, informatika, onlarla əlaqəli sahələr sürətlə inkişaf edəcəkdi. 1994-cü ildə 20-ci əsrin ən böyük texniki nailiyyətlərindən biri, Lamarche tuneli də istifadəyə verilmişdi. Hal-hazırda Fransanın prezidenti Emmanuel Macron da 2017-ci ildən prezident vəzifəsinə gətirilmişdi. Ən gənc Fransa tarixində prezident olmuşdu Emmanuel Macron. Bəli, əziz abonentlər və müdavimlər, gördünüz belə 10 vərəqli bir qısa bir tarixi dövr idi. Demək olar ki, bunun ikisini çıxsaq vərəqləri. Qısa bir tarixi dövr idi. Bizə lazım olanları biz öyrəndik ki, üç dövrdən ibarətdir. Üç dövrün illərini biz əsasən burada bilməliyik. Biz bilməliyik ki, Şarıldıqolun rejim dövründə həyata keçirdiyi siyasət fərqliliyi ilə Şarıldıqolun prezidentliyi dövründə həyata keçirdiyi siyasətin mahiyyətini biz bilməli. Əcəzər müharibəsini mütləq şəkildə bilməliyik və müəllimlərin şəkildə bu imtihanında evliya sazişinin ili dəfələrlə istifadə olunmuşdu. Bu qədər. Hələ ki George Pompidou və Mitterrand haqqında testlər o qədər də istifadə olunmur. Ancaq Charles de Gaulle hər zaman aktiv mövzudur. Suallar içərisində daxil olur. Əziz abituriyentlər və müəllimlərin şəkildə bu imtihanı hazırlaşan müdavimlər. Qısaca Fransa tarixini 1944-cü ildən sonra kimi sizlərə izah etdim. Əminəm ki bəyəndiniz. Videonu bəyəndinizsə, izlədinizsə like etməyi unutmayın. Kanalıma abunə olun ki, hər dəfə yeni videolardan xəbərdar olasınız və mənə dəstək olmayı da unutmayın. Sağ olun, salamat qalın.